Salam, hörmətli izləyicilərim, Ayvənin sakitində təkrar xoş gördük sizləri. 10 dəqiqə bundan əvvəlki görüntülər dəyişdi. Qar yağmağa başladı, sulu qar. Görək günün irəliyən saatlarında qar dəyişəcək, quru qar yağacaq, yoxsa biraz yağıb kəsəcək. Demişdilər ki, bayramdan sonra TV-dən əsrvazda 40 qar var. Bu da onlardan biri olsun, 35-ci. Hələ 5 dənəsi də var.